Bakının Səbəli rayonunda yol nəqliyyat hadisəsi zamanı bir nəfər ölüb. Hadisə Bayıl qəsəbəsi ərazisi Bayıl şosesində baş verib. 1934-cü il təvəllüdlü Məmmədov Cəmil Məlikoğlu piyadalar üçün nəzərdə tutulmayan ərazidən yolu keçərkən onu Chevrolet markalı avtomobil vurub. Zərbənin təsirindən Məmmədov Hyundai markalı digər avtomobilin yoluna düşüb və onun təkərləri altında qalıb. Nəticədə Cəmil Məmmədov hadisə yerində keçinib. Onun meyiti müayinə olunması üçün adiyyəti üzrə məhkəmə tibbi ekspertiza və patoloji-anatomiya birliyinə təhvil verilib. Qəzada iştirak edən hər iki sürücü Səbail rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb, istintaq araşdırmaları aparılır.